Bakıda Azərbaycan-Ukrayna biznes forumu keçirilib. Prezident İlham Əliyev və Ukrayna prezidenti Vladimir Zelenski biznes forumda iştirak ediblər. Son 15 il ərzində Azərbaycana 270 milyard dollar sərmayə qoyulub. Bu sərmayənin yarısı xarici sərmayədir. Bu onu göstərir ki, ölkəmizdə çox gözəl investisiya iqlimi var. Xarici investorların maraqları və buraya qoyulan vəsait dövlət tərəfindən qorunur. Azərbaycan-Ukrayna biznes forumunda çıxışı zamanı ölkəmizin iqtisadi vəziyyəti haqqında məlumat verən Prezident İlham Əliyev bildirdi ki, 15 il bundan əvvəl ölkəmizdə yoxsulluq təxminən 50% səviyyəsində idisə, bugün bu 5% səviyyəsindədir. Azərbaycan açıq dənizlərə çıxışı olmayan ölkədir, amma buna baxmayaraq biz çox böyük investisiya layihələri ilə Azərbaycanı beynəlxalq nəqliyyat logistika mərkəzlərindən birinə çevirdik və üzərimizdən keçən şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizləri bizim bu rolumuzu artırır və bu layihələr o cümlədən təhlükəsizliyə, əminəmanlığa, qarşılıqlı anlaşmaya da xidmət göstərir. Və hesab edirəm ki, bütün bu pozitiv əsasları nəzərə alaraq biz qısa müddət ərzində həm ticarət dövriyyəmizi artıra bilərik, həm böyük sərmayə qoyuluşu layihələri icra edə bilərik. Daha sonra söz alan Ukrayna Prezidenti Vladimir Zelenski Azərbaycanın Ukraynaya sərmayə yatırmasının, Ukraynanın isə Azərbaycanda təmsil olunmasının arzu etdiyini bildirib. Bunun üçün ölkələr arasında güclü iqtisadi və tarixi münasibətlərin olduğunu deyən Ukrayna Prezidenti, SOCAR-ın Ukraynada fəaliyyətinin genişlənməsinin tərəfdarı olduğunu qeyd edib. Siz bir neçə dəfə rəqəmlər səsləndirdiniz. Azərbaycanda dövlət borcu azdır. Son 15 ildə ümumi daxili məhsul 300%-dən çox artıb. Bütün bunlar sizdə var. İstərdik ki, bizdə də belə olsun. Azərbaycan prezidenti cənab İlham Heydəroğlu ilə ilk dəfə görüşdüm. Mən hiss edirəm ki, bizdə dialoq başlandı. Biz artıq razılaşdıq ki, gələn ay böyük hökumət nümayəndə heyəti Ukraynaya səfər edəcək və danışıqlar çərçivəsində iqtisadi sahədə iki tərəfli əməkdaşlığın mühüm məsələləri, infrastruktur, özəlləşdirmə məsələləri müzakirə olunacaq. Ukraynanın 400-dən çox müəssisə özəlləşdirmə üçün hazırdır. Biz çoxlu infrastruktur layihələrini həyata keçirmək niyyətindəyik. 16 min kilometr yol inşa etməyə hazırıq. Biz bunun marağındayıq ki, Azərbaycan şirkətləri Ukraynada yollar tiksinlər. Bilirik ki, onlar başqa ölkələrdə də uğurla işləyirlər. Qeyd edək ki, Azərbaycan-Ukrayna biznes forumunda Ukraynadan 90-dan çox şirkət, Azərbaycandan isə 100-dən artıq şirkət təmsil olunub. Aytin Əhmədova, ATV Xəbər.